Şamaxı şəhər sakini 30 yaşlı Kənan Süleymanov anadan gəlmə ruhi xəstədir. O, atasının himayesində yaşayır. Min bir əzab əziyyətlə övladını böyüdən Sədaqət Süleymanov verişimizə müraciət edərək, oğlu üçün əlillik müavinətinin təyin olunması prosesində böyük çətinliklərlə üzləşdiyini deyir. Məsələni həmkarım Könül Ərşadlı araşdırıb. Şamaxı şəhər sakini Sədaqət Süleymanov 30 yaşlı övladı Kənan Süleymanovun əqli geriliyinin olduğunu deyir. Məhz bu səbəbdən o dəfələrlə oğluna əlilliyin təyinatı və təqaüdün müəyyənləşməsi üçün adiyyatı üzrə müraciət edib. Amma bu günə də heç bir nəticə əldə edə bilməyib. Sədaqət Süleymanovun sözlərinə görə övladında psixi ləngimələr hələ 3 yaşında olarkən hiss edilib. Zamanla keçər düşüncələri isə sonda məyusluqla bitib. Buna görə də Kənan psixi müalicəyə cəlb edilib. Daha sonra isə təqaüdün müəyyənləşməsi üçün aidiyyatı üzrə müraciət olunub. Müraciət isə imtina cavabı ilə yekunlaşıb. 2016-cı ildə gətmişəm bir nömrəli Məşrəq qəsəbəsində yerləşən bir nömrəli ruhu psixiatriya xəstəxanasında yatıb, həkim də sənədlərin verib, aparıb vermişəm Şamaxı rayon mərkəz xəstəxanasının həkim məsləhət komissiyasına. TSK Şamaxıdan yollayıblar. 2018-ci ilin may ayında imtina gəlib, onun imtinada da qeyd olunub ki, forma 88 natamam doldurulub. Sonra 5-10-cu ay 2018-ci ildə yenidən yollayıblar. Yenə də imtina gəlib. Şikayətçi bildirir ki, ötən il Şamaxı rayon mərkəzi xəstəxanasında onlara Sumqayıt şəhər psixiatriya xəstəxanasına müraciət etmələri və diaqnozun dəqiqləşdirilməsinə dair sənəd əldə edilməsi məsləhət görülüb. Şikayətçi iddia edir ki, deyilən sənədləri toplasa da onları Şamaxı rayon mərkəzi xəstəxanasından aidiyyatı üzrə yönləndirmirlər. Şamaxı rayon həkim məsləhət komissiyasında deməli xəstəxananın baş həkimi göndəriş verdi. Gətirdim Sumqayıt şəhər psixiatriya xəstəxanasına uşağı. Orada müayinə olundu, bu sənədi verdilər, apardım, verdim. Da orada bu debil xəstələrə psixiatriya həkiminin iştirakı ilə o da yazıb. Şamaxıya həkim məsləhət komissiyasına bunun əslini təqdim eləmişəm. Ondan bu günə kimi getmişəm, heç vecinə də almır, heç baxmır. Sənədə hazırlayıb göndərirlər? Göndərmiblər. Çünki göndərsələydilər, uğrardı. Sənədi bilərəkdən yollamırlar. Atırlar TSK-ün üstünə. Təəssüf ki, məsələ ilə bağlı Şamaxı Şəhər Mərkəzi Xəstəxanası ilə əlaqə saxlaya bilmədik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən isə bildirildi ki, vətəndaşın son 4 il ərzində əlilliyin qiymətləndirilməsi ilə bağlı heç bir müraciəti qeydə alınmayıb. Yeni göndəriş daxil edildiyi halda qanunvericiliyə uyğun olaraq Kənan Süleymanovun əlilliyinin qiymətləndirilməsi aparılacaq. Məsələyə yenidən qayıdacağıq.